Tovuzda isə xəsarətlə nəticələnən yol qəzası baş verib. Rayonun Qazqulu kəndində VAZ-2106 markalı avtomobil əks istiqamətə hərəkət edən VAZ-2107 ilə toxuşub. Nəticədə 4 nəfər, Tovuz rayon sakinləri Mirzə İsayev, Natiq Məmmədov, Səxavət Qarayev və Ruslan Sadıqov müxtəlif bədən xəsarətləri alıblar. Yaralılar dərhal Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər və xəstəxanadan atıb olayı bildiriblər ki, Mirzə İsayevin vəziyyəti orta ağır, digər yaralıların vəziyyəti isə kafidir. Fakt araşdırılır.